əmsalları da həmin tapın. Bəzən cüt tərəzəli istəyər. Ümumiyyətlə, bütün əmsallar cəmi nə idi, müəllimlər? Onun da engə yox, en qədər var. Nə idi? Ma deyirdilər, əmsallar cəmi. T0 nə idi? Sərbəst. Sərbəst. Amma burada onu istəmirdik, tək dərəcəli hədlərinin cəmini tap. Yəni, məsələn, tutaq ki, x üstü 2n minus 1 var, bunun, məsələn, əmsalı ilə. Lori desu, heç oyunu getməyək. Məsələn, deyirəm, x üstü 15, A15 var burada. Nə bilim, A13 var, məsələn, deyirəm. Bunların əmsalları cəmini istəyir. Onu nə edirdik? Yadımıza salaq. Bir dərsimdə laf onu mən ispatım vermişdim. Necə götürmüşdüm? Hardan alınırdı o? T1 dediyimiz bütün əmsallar cəmi idi. Tutaq ki, məsələn, 2-yə nə qədər gələk? T mənfi 1 dediyimiz nə idi? A0 çıx A1, plus A2 çıx A3 bu şəkildə gedirdi. İndi bunları toplasam, cütlərin alıram. Çünki o təklər ixtisar gedir. Onda 2-yə nə edirəm? Bölürəm. Çıxsam da təkləri alıram. Bu da sizə ispat. Anladınız? Bizlər nə istəyir? Təkləri. Ona görə bir P1-i tapırıq. P1 nə qədər eləyir? 2, 4, 6, çıx 3. 3 üstü 4, 8, 1. P mənfi 1 nə qədər eləyir? 4 çıx 2. Mənfi 1 mi? 1 mi eləyir? 1. İndi təklər nəyə bərabər olur? 8, 1 çıx 1 böl 2. Anladınız? Yəni.